Erməni əsgərdir, bayrağıdır. Bu da ola. Biz də gedirik bayrağımızı saçmağa. Azərbaycan və Ermənistan arasında olan dövlət sərhədlərinin bərpası prosesi davam etməkdədir. Qış ayları bitdiyi üçün Azərbaycanın Kəlbəcər rayonunun Ermənistanla sərhəd olan dağlıq hissəsində sərhəd bərpa işləri davam etdirilir. Şərəfsizə, qeyrəsizə arxalarını çevirir bizə. Gördüyünüz kimi bayraqlardır. Bu da erməni əsgərdir, 2 dənə. Mən də gedirəm bunlardan qabaqda. Uşaqlarla bax. Burada uşaqlarla sayı bilmədindir. Qardaşım Qasım oldu. Bu qardaşımız əsgərdir. Gedirik bunlardan qabağa. Bayrağımızı saçmağa. Yəni sandacıq da. İzlərini bizdən qorxudur. İndi bizə də roja çəkirik deyə. İzlər o. İzlə baxa bilmirəm. Baxın, gəlin xeyradır. Baxın, bizə baxırlar. Bakın, şimdi yine postlarını keseceğiz bunların. Allah'a seveyim.